tez ol, dur. Mənə bir dənə meşən söz de. Tez ol, tez ol, dur. Bizdə işin alınmır. Yəqin ayrılarıq. Mən sadəcə səni anlamağa çalışıram. Məni anlamaq yox. Sevmək lazımdır. Başın sağ olsun, xəyal. Sən bütün ömrün boyu onsuz yaşaya biləcəksən? Sənə deməmişəm gündəliyimi oxumaq. Xəyal, məni nə qaçırsın? Hər şey təzdən baş verir. Amma fərqli. Bilsən ki, bugün axırıncı günündür. Neynəmək istəyərdim? Yuxa ola bilməz. Onu olduğu kimi qəbul elə. Sadəcə olaraq sev. Ömrümün sonuna qədər sənlə olacaq. Unutma yaxşı.